Azadlığa dəstək aktına 907-ci düzəliş bu ildə müvəqqəti dayandırıldı. Amerika Birleşmiş Ştatlarının dövlət katibi Antony Blinken ötən gün Azərbaycan prezidenti İlham Əliyevlə telefon danışığı zamanı bu barədə məlumat verib. Məsələyə münasibət bildirən millət vəkili Sevil Mikayılova vurğuladı ki, baxmayaraq Azərbaycan Amerika Birleşmiş Ştatları arasındakı əlaqələrin böyük tarixi var, amma təəssüf ki, azadlığa dəstək aktına 907-ci düzəliş iki ölkə arasında həmişə maneə olaraq qalıb. Millət vəkilinin sözlərinə görə 907 düzəliş onsuz da 2001-ci ildən müvəqqəti dondurulur. Nəzərə alsaq ki, bugün Azərbaycan öz ərazi bütövlüyünü artıq təmin edib, bu zaman Birləşmiş Ştatlar məsələni yenidən nəzərdən keçirməlidir. Blinkenin dünən Azərbaycan Prezidenti İlham Əliyevi telefon zəngi və 907-ci əlavənin yenidən dondurulması ilə bağlı xəbəri həlbəttə ki, sevindiricidir. Amma eyni zamanda mən düşünürəm ki, bu məsələnin aradan bir dəfəlik qaldırılması tam məqamıdır. Bugünkü münasibətlərimizin fonunda artıq Birləşmiş Ştatlar öz xarici siyasətində daha dərin korrektələr aparmalıdır və 907-ci düzəlişin ləğv olunmasının vaxtı çoxdan çatıbdır. Amerika Birleşmiş Ştatlarının dövlət katibi Antony Blinken Azərbaycan prezidenti İlham Əliyevlə telefon danışığı zamanı tərəflər ATƏT-in Minsk qrupunun həmsədrlərinin gələcək fəaliyyətini də müzakirə ediblər. Prezident bildirib ki, Dağlıq Qarabağ münaqişəsi deyilən anlayış tarixin arxivinə çevrildikdən sonra Minsk qrupunun fəaliyyətinin heç bir əhəmiyyəti yoxdur. Millət vəkili Sevil Mikayılova da bildirdi ki, həmsədrlər onlara olan inamı çoxdan itiriblər. İş burasındadır ki, 30 il müddətində çox qeyri-effektiv, nəticəsi olmayan fəaliyyəti ilə yadda qalmış ATƏT-in Minsk qrupu tərəflərdə heç bir yəni etibar qoymayıbdır. Ona görə də yəni bundan sonra onun fəaliyyətinin nə dərəcədə effektiv olması bir sual altındadır və tərəflərdə də şübhələr çoxdur, xüsusən Azərbaycan tərəfində. Əlbəttə ki, artıq münaqişə yoxdur. Mən düşünürəm ki, ATƏT-in Minsk qrupu artıq öz fəaliyyətini müharibədən sonra quruculuq işlərinin daha sürətlə irəliyə aparılması istiqamətində qurmalıdır. Yəni buraya biz ilk növbədə minalanmış ərazilərin xəritəsinin verilməsi ilə bağlı ATƏT-in kəsərli iş görülməsini arzu edərdik. ATƏT-in kifayət qədər yəni hüquqi bazası, hüquqi sənədləri var ki, bu məsələdə Ermənistana təzyiqlər göstərsin. Və əgər uyğun konvensiyalardan, beynəlxalq müqavilələrdən və digər qanunverici sənədlərdən istifadə edərək Ermənistanı minalanmış ərazilərin xəritəsini verməyə məcbur edə biləcəksin, əlbəttə ki, bu çox yaxşı bir addım olardı. Qeyd edək ki, ötən gün Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken prezident İlham Əliyevə telefonla zəng edərək Azərbaycan-Amerika Birləşmiş Ştatları münasibətlərinin inkişafına toxunub. Enerji təhlükəsizliyi çərçivəsində Cənub Qaz Dəhlizi layihəsinin icra edilməsinin əhəmiyyətini vurğulayıb. Ölkəmizlə Amerika Birləşmiş Ştatları arasındakı əməkdaşlıq əlaqələri isə Azərbaycan 1991-ci ildə müstəqillik əldə etdiyi dövrlərdən başlayıb.